Yanında ne var, ne yok, ne yiyirlər, ne içirlər. İndi içimizdə günün bugünkü gündəcəm. Bir nəfər gəlib mənlə maraqlanmır ki, sən evin içində nə yiyirsən, nə içsən. Əmək və ünvanlı sosial yardım tərəfindən sosial yardım alırdım. Döyüşdən gələndən sonra sosial yardımım da kəsilib. Heç kim maraqlanmır. Sosial yardımlar kəsiləndən sonra gedib mən maraqlanmışam ki, müdiriyyətlə Dəllabat rayonunda. Mənim sosialım niyə kəsilir? Mənə deyirlər ki, adva torpaq var. O torpağa görə də mənim sosial yardımım kəsilir. Mən dolanışığım həddindən artıq çox acınacaqlıdır. Qazım yoxdur, necə deyirlər, işığım yoxdur, torpağım yoxdur, evim yoxdur. Qaynənəmin evində məskunlaşmışam. Xahiş edirəm, bu haqda bir tədbir görsünlər. Cənab Ali Başkomandanlar.